Bilirsiniz, Varlı Toy'da gol kanatçı oynuyor. Kasa bitir, Toy'da atarını bitirir. Varlığın uşağı ders zamanı şutu pozdur. Kasıbın uşağı atasının sesini çıxardır. Varlı işlemediği zamanlarda asude vaxtını səmərəli keçirdir. Ne? Kasıb lülə qurudur. Varlı ailə məsuliyyətini üstünə götürməmək üçün evlənmir. Kasıb da dalına şalvar alanmır. Varlı yalan danışanda öz mənfəətinə müvafiq olaraq həqiqəti deməyi öz azad iradəsi ilə rədd edir. Kasıbınki nədir ki, kasıb püllüyür? Varlı dişlərini uyumayanda diş və damaq sağlamlığına qarşı laqeyd davranaraq, gigiyenik və sanitar normalara riayət etmədiyi üçün ağız boşluğunda xoşa gəlməz qoxular gəlir. Kasıbın ağzından var yox iyi gəlir. Varlı azad bazar iqtisadiyyatı şəraitində rəqabət mühitindən istifadə edir. Kasıb heçsat, cəmatın çörəyinə bahis olur. Varlı dəvət olunmadığı məclisə gedərək hər kəsə sürpriz edir. Kasıb paz olur. Xeyirli olsun Rem. Sağ ol, çox sağ ol Rem. Sənə bir sual verim. Hı. Bu yüzə nə qədər yandırır? Vallahi bilmirəm, elə mən təzə almışam maşını. Xeyirli olsun Murat, benzin sağ ol, dizindir bu. Sağ ol qardaşım, bu benzindir. Benzindir ha? Maşallah. Neysən oğlum? Nevkin. Abi neyliysen? Bir su açacağız maşını değil bu? Ha ne olup şey? Bu paduşkalar yoktu axı. Bu deli sen dünen çıkartmışsın. Ha yok Allah'a dur sen. Allah bu paduşkası yoktu. Allah salondan dünen çıkartmışsın. Allah'a dur da seni diyor. Burası bu şehriti ne kadar yer? Burası Allah hakkı yani dünen götürmüşüm. Hele yani anlayışım yoktu bilmiyorum. Hele sürmem. Masona yani... bakır da yani kofsu olma bende çok ya. Ama böyle 12 saat yer. Vallahi bilmiyorum. Farsunkala diyorum Fabian'da oraya. Xeyir olsun kardeşim. Sağ ol. Eşitim biraz babində səs var ya. Motor neçədir bunun? Kardeşim bir dəqiqə deyəm. Neçə yiyir yüzə? Bir dəqiqə deyəm. Bu kağızı alar. Bu nə kağızdır? Yüzə mə bax. Mə bax. Yüzə nə qədər yiyir? Babini nədir? Qulşitili nədir? O neynir? Bu neynir? Şəhərçi nə qədər yandırır? Neynir? Eləmir? Eləyir? Eləmir? Hər şey burada yazılıb. Yaxşı? Yazdırmısan burada? Bekarsan olasan. Motor yazdır neçədir? Şaravoy da var ki. Ya yazılıb da, hər şey orada yazılıb da. Yox ya qız. Bezdiriblər. Hara gedirəm dalınca düşürlər. İmkan vermirlər. Nə bilim, gözəlim, qəşəngəm, başa düşürəm. Amma yəni tək də qoymurlar da gəzməyə. Heç olmasa İmkan versinlər də. Ne istəyirsiniz məndən? Arxan, mən neynirəm ki? Bayaqdan addım addım düşmüşsünüz dalımca. Hara gedirəm, ora gedirsiniz. Arxan, bu normaldır da. Bankomat gözləyirəm mən də sizin kimi osretdəyim. Siz addım addıqca mən də getməliyəm də. Osret sizdən sonra mənə. Görürsünüz, bu qədər cəmaat durur. Qardaş, mən heç sən yoxdur. Bu səhv başa düşdü. Mən neyniyim, e? Mənə. Qardaş, valla yani, çox təəssüf hissiylə deyirəm ki, yəni xəstəmizin ömrünə cəmi 2 ay qalıb. Hə, doktor, sən qadın olan 2 ay nədir? Onu dönə deyirəm. Onu bircə ay gəl üstünə 3 eləyəsən. Yox, yox, valla yəni bu bizim. Bircə ay gəl üstünə də. Onun nədir? Bu elmdir qardaş, bizlik bir şey yoxdur. Hə, bu elmi bizdə bilirsən, qadının balanın başına dönüm elə eləmə. Zat, valla elə şey olmur qardaş. Ay doktor, sən başa düşürsən. Valla olmur qardaş. Hə, bircə ay nədir ki? Növbətin çağırın zəhmət olsun. Üstün düzəldərəm. Ay doktor. Oldu qardaş. Ay doktor. Sağ ol. Qardaş, siz bilirsiniz də yəqin, bu dərmanları hər gün atsaz sizdə asılıq yarada bilər. Ay, həkim, baş verəm, nə asılıq? 10 ildə atıram mən o dərmanları, hələ asılıq da görməmişəm onlarda. Sağ ol, doktor. Sağ ol. Deməli belə, sizə 100 qram toyuq əti, 2 dənə də qaynadılmış kartof. Yəni bunu gündəlik hər gün mütəmadi olaraq yeyin, mədəniniz normal qaydaya düşəcək. Yəni, nə asılıq yoxdur. Yəni heç bir problem. Yox, narahat olmayın. Bunları yeyim, yəni. Bəli, bəli. Mən gedim. Gedim. Prostatçı həkim, bunları yeməkdən əvvəl yoxsa yeməkdən sonra? Nə oldu ki, həkim? Gel, qardaş. Sağ ol. Sağ ol, həkim. Sağ ol.
Anamana. Necdet, hoşuna geldi. Nasıl böyle garibe baksana? Yok. Burası senin evindi. Yok, benim değil, burası dostumun evi. Hoşuna gelmezsin, sen çıkabilir ya. Ne oldu? Cavid'i tanıyorsan. Cavid. Cavid'i yok. Pes Eşen'i. Eşen'i tanımıyorum. Kimdi ki o lan? Toğrul'u da tanımırsan. Yok, tanımıyorum. Burası neye göre soruştun? Yani kimdi ki? Bura onların da dostunun evidi. Ona göre dedim belki tanışsız. Dostunun? Boş ver. Bana. Diyemeri kim kaldı? Ha, Elman. Alo. Ne tersen Elman? Ne var ne yok? Sağ ol. Sağ olun, yavaş. Ayırma, gör ne diyeyim. Bu aralar biraz elim aşağıdı. Varın kısa bir 250 cemin ma borca pul ver. 2-3 aya kaytarıram. He, 2-3 aya pul sendedir. Ha? Ne der? Ağlama. Yeçeçsen, sağ aydilde bir de veşim düştü. Hadi boy ver, he. Busunuz da, busunuz. Hadi boy ver. Onu böyle yola verdim. Kim kalır burada? Şefika Hanım. Seni yığmamışım. Şefika Hanım, tələsmə, sənin başına bir oyun açım, sən də bax. Alo. Nə tərsən Şefika? Sağ ol qadın hanım. Eldar nə tərdi? Salam deyərsən. Gör nə deyirəm, o sizin it vardı, Fifi. Ay sağ ol, hə. Mən sana deyirdim, onu qonşunuz öldürdü maşından. Hə. O el olmuyor, o iti mən öldürmüşəm. Elə zəhləm gedirdi o itdən ona görə. Hə, elə səndən də zəhləm gedir. Nə deyir? Az ağzının da aşığın biləz. Az ağzının da... Bəd boy ver, məni ora gətirmə. Məni ora gətirmə. İt qız, it məni nəfər əsəbləşdirdi. Ay kişi, nə olubdu? Səsin otağı bürüyüb. Kimdən danışırsan? Azdı, kim bu yaxınlarda toy eləmir? Hamısını bir-bir qırıram. Pul var. Eve yemeği gücündən alamayın, ne darışırsan? Yeter, məni nervləndirdi. Allah bilə davilənim qalxdı. Ne de, ne hırtıl diyorsan? Ata. Ne ata, tez elə, mən telefonla danışmalıyım. Ata vaxtı deyil. Kontaktı, telefonu koymuşam qabağıma, bir-bir adamlarla danışıram. Ne sözünü de? Hazırlaş gedirik. Hara gedirik ya? Xeyir iş var, elçiliyə. Toyumdur, Nərminlə danışdıq, evlənirik bir şey. Ne danışır abi? Hele ailesiyle de görüşürüz, sağ olsunlar, xeyir duanı verdiler. Dediler elə bu elçi gəlin, toy da elden çıxardaq. Gedim nəslinə nəcabətinə bir car çəkim. Senin məni nəslinə nəcabətinə car çəkəcəm, carı mən çəkirəm, hiç sən car çəkməyəcək. Pulun hamısı məndən çıxacaq. Mən cəmaatı qırıram, sən gedib restoran danışıb toy eləyirsən. Mamao! Mamao nətər mamaudursa, ma biz sizə çay verənmədi. Bütün telefonla danışdım, e? Senin gelin geldiğin günü. Bıra gel az. Limana çatanda gemiden düşüp gerek seninle gideceğim. Ay kardeş. Evet sen nerede şu saatte beni çağırmışsın? Biz ben de gidip yerim var. Bir olmaz akı. Kardeşim biraz da sebriyle kurtarırdı az kalıp da. Hadi az kalıp mı öyle ölür ölsün ölür ölmesin. Biz ben de zakazlarım var gitmeliyim mi? Bu... Ayfa çok var hele. Bir mərfətin bir qanacağın olsun bu. Ölmədən qabaq baxacağımız ön filmlərdən biridir. Ay qardaş, ölmək istəyirsən bir balaca kino götürür. 3 saatdır bu gəmini gözləyən nə vaxt batacaq? Bu, əmək başqa eləmə bilməm, mən tələsirəm. Bir az səbir elə. Ay qardaş, səbirdən keçirik. Bu üsulla mən qızılmaq istəmirəm.
Asta-asta ged qabağa. Dayan, dayan. Nə oldu? Sağa dön. Obyektdəyəm. İki addımdan sonra sola dön, obyekt qabağında olacaq. Diqqətli ol. Ətrafa yaxşı bax. Polisinik taxı. 2 dən peçəni, 1 dən də su götür gəl. Ne? 2 dən peçəni, 1 dən də su götür gəl. Yaxşı. Mana.